ve vicdanlı siyaset. Çünkü vatan uğrunda göz canlarını feda etmiş kahraman evlatlarımızın aile üyeleri dövlet biz tarihi bunda bilmeliyiz ve kiminse siyasi maraqlarının güruğundan çevirebilmeliyiz. Gelsinler karşısında tarihi sebepler, perdeler, baksınlar. Sovet hükümeti Zengezur'u ne vaxt Azərbaycandan bir tarif vermek istedim. Bu tarif yok. 101 yıl bundan əvvəl. Hani biz deyək ki, bu olur. Neye göre? Evet, bizim tələbələr qurbanımızdır. Bütün Zengezur, Şərqi ve Qərbi Zengezur. Biz Ermənistan'da deyirlər ki, İlham Əliyev ərazi iddiası ile çıkmışlar. Əgər Şərqi Zengezur varsa, deməli Qərbi Zengezur. Bəli, Qərbi Zengezur var. Ve bizim dədəbaba torpağıdır. Demişəm ki, biz orada qaymalıyız. Əlbəttə, hər bir insanın əyətini getməsi, böyük bacı, onun ailəsini üçün yaxınlar üçün, qurumları üçün, cəmiyyət üçün, ancaq bizim şəhidlərimiz, onlar haqqın, həlak edirlər, vətən uğrunda həlak edirlər və onların qəhrəmanlığıdır. Bugün bütün dünyada artıq qəhrəmanlığı onların qəhrəmanlığı nəticəsində bugün bizim bayrağımız azad edilmiş torpaqlarda ucaldılır. Onların qəhrəmanlığı nəticəsində xalqımız, dövlətimiz müzəffər dövlət, müzəffər halkını yaşayır və bundan sonra əvvəl yaşayır. Bu, şəhid ailələri üçün təsəlli ola bilər. Mən bir neçə dəfə demişəm ki, biz Ermənistanla uzalamadan hazır yanıb işlərin başlanmasına hazır. Ancaq Ermənistan tərəfində buna reaksiya rəsmi reaksiya yoxdur. Qeyri-rəsmi kanallarla bizə çatan məlumatı Ermənistan hazır deyil. Hesab edirəm ki, bu çox böyük müsbət. Necə ki, müharibə ərəfəsində və müharibə dövründə Ermənistan tərəfi böyük səhvlər buraxır, hər bir cinayətlər buraxır. Bu növbəti böyük səhv ola bilər. Çünki bizim bu təklifimiz yəni real dərəcədə artıq əgər yıldan arası Dağlı Qarabağ İstanbul'da söhbət edirsə, mən demişəm, Dağlı Qarabağ adlı Azərbaycan ərazisində ərazi vahididir. Və bu, ümumiyyəncə, söz ifadəsi işlətməmək. Dağlı Qarabağ yox, Qarabağ yox. Və yılın 7-sində imzaladığım fərman əsasında Qarabağ İstanbul'da iqtisadi yaratılması və bütün Qarabağa aid olan qarabağlar burada birləşib və Qərbi Zəngəzur iqtisadi zonası yaradılır.